Salam əziz YouTube izləyicilərimiz, bugün sizə Xalqlar Dostluğunda, Babək Prospektində, Yağmurun arxasında, Aksesin arxasında 10 mərtəbəli Leningradın 10-cu mərtəbəsində mənzil təqdim edəcəm. Mənzil 2 otaq, 3-ə perecelka olunub. Bura mənzilin salıdır. Burada balkon olub, arası açılıb. Bura mənzilin giriş hissəsidir. Burada növbəti otağı yerləşir. Gördüyünüz kimi çox geniş otaqlardır. Hər otaqda balkondur, pəncərlər, plastikdir, istilik sistemi mərkəzidir. Sənədlər tam qaydasındadır. Orta blokda yerləşir. Bura mənzilin hamam tualetidir, birləşdiriblər. Bura mətbəx olub. Buranı üçüncü otaq kimi istifadə ediblər, belə deyim. Bu da balkonudur. Bütün balkonlar qatılıb. Qiymət çox münasibdir, çox əlverişlidir. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.